Nazirlər Kabinetinin sərəncamı ilə kənd təsərrüfatı məhsullarının istehsalçılarının toxum təminatının dəstəklənməsi, məhsul yığımı başa çatmış ərazilərdə təkrar qarğıdalı əkinləri üçün toxum təminatına birdəfəlik dəstək məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində nəzərdə tutulmuş ehtiyat fondundan Kənd Təsərrüfatı Nazirliyinə 5 milyon manat məbləğində vəsait ayrılması nəzərdə tutulur. Habelə Kənd Təsərrüfatı Nazirliyinə tapşırılır ki, Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti və yerli icra hakimiyyət orqanları ilə birlikdə torpaq iqlim xüsusiyyətləri, suvarma imkanları nəzərə alınmaqla təkrar qarğıdalı əkinləri üçün uyğun ərazilərin müəyyən edilməsi və suvarma suyu ilə təminat istiqamətində tədbirlər görsün. O cümlədən 2020-ci ilin məhsulu üçün təkrar qarğıdalı əkin aparan kənd təsərrüfatı məhsullarının istehsalçılarına qarğıdalı toxumunun alınması məqsədi ilə hər hektara 60 manat məbləğində bir dəfəlik vəsaitin verilməsini təmin etsin. Ölkədə aqrar sahədə əldə olunan göstəricilər insanların bu sahəyə marağını artırıb. Bu həm də aqrar təhsilə marağın artmasında özünü göstərir. Bunu Reala Kənd Təsərrüfatı Nazirliyinin mətbuat katibi Vüqar Hüseynov dedi. Təkcə bir faktı qeyd etmək olar ki, 2019-cu ildə Azərbaycan Dövlət Aqrar Universitetinin qəbul planı ilkin mərhələdə 92% doluqdur. Bu, Aqrar Universitet yaranından bəri ən yüksək göstəricidir və rekord göstəricidir və əgər əvvəlki illərdə Aqrar Universitetə daha az yer ayrılırsa, 2019-cu ildə 1485 yer ayrılmışdı və buradan 1368 yerə ilkin mərhələdə qəbul həyata keçirilmişdi, reallaşmışdı. Vüqar Hüseynov qeyd etdi ki, kənd təsərrüfatı fəaliyyətinin rəqəmsallaşdırılması istiqamətində atılan ilkin addımlardan biri elektron kənd təsərrüfatı informasiya sisteminin yaradılmasıdır. Artıq ötən ilin ortalarından Cənab Prezidentin imzaladığı fərmana əsasən EXT-in tətbiqinə başlanılıbdır və bu bir neçə mərhələdən ibarət proses olacaq və bu mərhələlərdən biri və ilki təbii ki, subsidiyaların elektron sistem üzərindən, elektron hökumət platforması üzərindən verilməsidir ki, artıq 2020-ci ildən bu prosesə başlanılıb, fermerlərimiz elektron hökumət üzərindən subsidiyaları almağa başlayıblar. İlkin mərhələdə payızlıq əkinləri bəyan etmiş fermerlərə subsidiyalar ödənilir və hazırki mərhələdə yazlıq əkinləri bəyanı gedir və arı ailələrinin qeydiyyatı həyata keçirilir EXT üzərindən və gələcəkdə EXT daha da təkmilləşəcək və bu kənd təsərrüfatına yeni texnologiyaların tətbiq olması üçün əsas platforma rolunu oynamaqda davam edəcək. Vüqar Hüseynov qeyd etdi ki, kənd təsərrüfatı innovasiyalara və müasir texnologiyaların tətbiqinə açıq əsas sahələrdən biri sayılır.